4000 dolara var, 3000 dolara var, 2000 dolara var. Mən 15 dənəsini özüm, akvabankla özüm çıxartmışam. Baxın, Allah bunu nə tər yaradır. Gözəl balıq qulaqları əsasən okeanlardan çıxır. Belə balıq qulaqları var ki, onun gözəlliyindən gözü adam ayırmaq istəmir. Çox təhlükəli balıq qulaqları var. Burada konus tipli balıq qulaqları var. Onun içində yaşayan canlılar o qədər zəhərlidir ki, adam 2-3 saniyə orada zəhərlənir, ölür. 25 il bundan qabaq əldə etdiyim qiymətlər təxminən 25-50 dollardan 4000-5000 dollara qədər qiymətləri var. Amma əksəriyyəti o vaxtı, indi yenə deyirəm ki, indi çox qiymətlər çox dəyişir. Əksəriyyətini o vaxtı 150-200 min dollara qədər alırdım. Bəlkə 15 dənəsini özüm, akvabankla özüm çıxartmışam, amma çox dərin məsafədən yox. Bu 25-26 il kolleksionerlik müddətində mən bu balıq qulağının bir dəfə rast gəlmişəm. Orada nə var idi, hamısını götürdüm. Bu elə bir ki, gör, baxın, Allah bunu nə tər yaradır. Bunun içində canlı, necə bu başqa balıq qulaqlarının içində canlılar yaşayır.